Salam dostlar, 18 sentyabr 1885-ci il Üzeyir Hacıbəylinin doğum günüdür. 1995-ci ildən etibarən bu tarix Azərbaycanda Milli Musiqi Günü kimi qeyd olunur. Mən də düşündüm ki, bugün münasibətilə sizlərlə Üzeyir Hacıbəyli Xatirələrdə kitabını bölüşüm. Mənim fikrimcə, bir şəxsi onun yaradıcılığını yaxşı anlamaq üçün həmin şəxsin həyatını və onun yaşadığı dövrü yaxşı bilmək lazımdır. Və bu baxımdan da həmin şəxs haqqında yazılan xatirələr və avtobioqrafik əsərlər çox önəmlidir. Bu kitabda Üzeyir bəyin müasirlərinin, onun tələbələrinin, dostlarının, tanışlarının bir çox maraqlı xatirələri yer alıb. Mən həmin xatirələrdən birini və kitabın ən sonunda qeyd olunan Üzeyir bəyin 6 məktubundan 2 hissəni sizlərlə bölüşəcəm. Bu xatirələrə keçməzdən öncə daha bir xatırlatma eləyim ki, 18 sentyabr 1885-ci ildə Azərbaycan musiqi sahəsində daha bir şəxsin doğum günüdür. Bu şəxs bəstəkar Müslüm Maqamayevdir. Yəni ifaçı, vokalist Müslüm Maqamayevin babası bəstəkar Müslüm Maqamayev. Müslüm Maqamayev Üzeyir bəylə eyni gündə doğulmaqla yanaşı, həm də onlar birlikdə Qori Müəllimlər Seminariyasında təhsil alıblar və eyni zamanda da qohum olublar, yəni iki bacı ilə evləniblər. Bu sondakı məktublar da Üzeyir bəyin Müslüm Maqamayevə yazdığı məktublardır. Mən ilk öncə bu məktublardan başlayacağım. Deməli, mənim oxuyacağım məktublar 1914-cü ildə yazılıb və Üzeyir bəy məktuba belə başlayır. Əzizim Müslüm, hazırda işim olduqca çoxdur. Hər gün konservatoriyaya gedirəm. Həftədə 2 dəfə fortepianoya, 2 dəfə praktik harmoniyaya. Özü də hər dəfə cavab verməli olduğum üçün hər bir dərsə hazırlaşmalıyam. Gündə 6, 7, 8 saat işləyirəm. Mayın əvvəlində keçirmə imtahanlarıdır. Ona görə də gərgin çalışmaq lazımdır. Bütün bu səbəblərə görə bu il yeni bir şey yaza bilməmişəm. Başımın nə qədər qarışıq olduğuna Mələkə şahiddir. Mələkə Üzeyir bəyin həyat yoldaşıdır. Və düşünün ki, bu məktub 1914-cü ildə yazılır. Yəni 1908-də Leyl və Məcnun operasının yaradılmasından sonra Şərqdə və Azərbaycanda ilk operanın yaradılmasından sonra 6 il sonra yazılır. Bu onu göstərir ki, Üzeyir bəy daima öz üzərində işləyib, yəni 29 yaşlı olmasına baxmayaraq bu sahədə özünü yetişdirməkdə davam eləyib. Digər məktubda isə Üzeyir bəyin necə maddi sıxıntılar içində yaşadığı aydın olur. Mən təbii ki, məktubu tam oxumuram. Yenə məktub Əzizim Müslüm olaraq başlayır. Sənin məktubunun məni və Mələkəni nə qədər sevindirdiyini təsəvvür edə bilməzsən. Sənin dar gün üçün yığdığın 150 manatı yay istirahətimizi təmin etmək üçün bizə göndərməyindən çox mütəəssir olduq. Çox yaxşı iş görmüsən. Biz artıq qənaət etməyə alışmışıq. Belə ki, 150 manatın 50 manatını evə göndərdik. Özümüzə 100 manat qaldı. Hələ bundan 25 manat ev kirəsi, 14 manat piyanoda çalmaq haqqı verdik və lambarddan bəzi şeylərimizi götürdük. Bütün bunlar onun sayəsində mümkün olmuşdur ki, evdə bişirib yemişik. Əgər restoranda nahar etsək, hər ay azı 20-25 manat artıq xərcləmək olarıq. Bu dəfə bizə 175 manat lazımdır. Ən kiçik xərcləri belə nəzər alıb hesablamışıq. Əziz Müslüm, 200 manatın 30 manatını ehtiyar üçün saxla. Qalan 170 manatı isə teleqrama artıq pul verməmək üçün poçtla bizə göndər. Lakin pulu ayın birinə qədər almağımız üçün fevralın 25-də yola sal. Çünki birinə dək pulumuz qurtaracaqdır. Yəni, bu maddi sıxıntılara rəğmən Üzeyir bəy öz üzərində və təhsilində davam eləyir və bu da gələcəkdə Üzeyir bəyin belə ölməz əsərlər yaratmasına səbəb olur. Digər sizinlə bölüşmək istədiyim xatirə isə xalq rəssamı Kazımzadənin xatirəsidir. Mən bu xatirəni də tam olaraq oxumayacağım, bir hissəsini oxuyacağım. Deməli, Kazımzadə Üzeyir bəyin evinə gəlir və həmin hadisəni anladır. İlk dəfə idi ki, Üzeyir bəyin evində olurdum. Zəngi çaldım,
qapını Mələkə xanım açdı və məni Üzeyir bəy olan otağa ötürdü. Otağa daxil oldum, salam verdim. Üzeyir bəy xoş sima ilə məni qarşıladı, yer göstərdi, oturdum. Sənə Sabit dedi mi nə yazacağıq deyə soruşdu. Lazımi əşyaları özünlə götürmüsənmi? Bəli. Onda bir stəkan çay içək, sonra işə başlayarıq. Bu əsnada Mələkə xanım çay gətirdi. Çayın yanında ləbləbi, kişmiş və başqa çərəzlər var idi. Üzeyir bəy səliqə ilə geyinmişdi. Mənə elə gəldi ki, o harasa getməlidir. Lakin tələsmir, gözlənilmədən soruşdum. Üzeyir bəy, mən sizin vaxtınızı almıram ki. Necə məgər, sən bir yerə tələsirsən? Xeyr, sizə görə dedim. Mən işləyəndə həmişə səliqəli geyinirəm. İnsan səliqəli olanda işi də səliqəli olur. Yəqin, siz də eləsiniz. Xeyr, bizim işimiz kömürlə, rənglə, cürbəcür yağlarla, laklarladır. Ona görə səliqəli geyinmirəm. Lakin çalışıram ki, yaratdığım əsər səliqəli olsun. İndi bizim işimiz belə olacaq. Azərbaycan himninin not üstü sözlərini yazacaqsan. Bax, bu notun üstündə onun sözləri yazılacaq. Mən indi göstərəcəyəm, hansı sözü, hansı notun üstündə olmalıdır. Və bu xatirə davam edir. Bu xatirədə Kazım Kazımzadə bu işin necə uzun çəkdiyini, bütün gecəni onların yatmadan işlədiklərini göstərir. Və bayaq qeyd elədiyim, bayaq məktubları qeyd elədiyim Üzeyir bəyin dayanmadan əzmin özlərində çalışması, maddi sıxıntılara rəğmən buna davam etməsi və bir də bu xatirədə yer alan onun disiplini, səliqəli olması və işinə göstərdiyi ciddiyyətdir. Daha sonra Səməd Urğun gəlir bir sözə görə aralarında uzun bir mübahisə olur. Bunlarda yəqin ki, kitabı əldə eləyib oxuyarsınız. Kitab 250 səhifədir və onlarla maraqlı xatirə yer alıb bu kitabda. Sonda isə bütün musiqi sahəsində çalışanları və musiqini sevən hər kəsi bugün münasibəti ilə təbrik edirəm. Üzeyir bəyində ruhu şad olsun. Sağ olun.